بسم الله الرحمن الرحيم أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين ربي اشرح لي سطري ويسر لي امري واهل العقدة من لساني يفكه قولي Allahuna qarribni fihi ila marzatik və cennibni fihi min sakhatika və naqimatik və vaffiqni fihi liqiraati ayatik birahmetike ya arhamar rahimin amin ya rabbel alam. Allahun salam olsun siz əziz, dəyərli, möhtəram biz izləyən hər kəsə Rəbbimizə sonsuz həmdələr, sənalar olsun ki, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mubarak bir ayın ikinci günündə bir daha sizinlə qarşılaşmağa və sizinlə həmsəfərət olmağa və dua, hədis, ayələri sizə çatdırmağa Allah bizə ömrümüzdən lütf etmiş. Bunun üçün Rəbbimizə sonsuz həmdələr, sənəalar olsun. Bu gün sizinlə mübarək Ramazan ayının 2-ci gününün duasının izahı, şərhi haqqında danışacağıq. Məsumlarımızdan bizə gəlib çatan gündəlik dualarda, Ramazan ayının gününün dualarında oxunan 2-ci günə aid olan dua belədir. Allahumma qarribni fihi ila marzatik. Ey mənim Allahım. Bu gün razılığına məni yaxınlaşdır. Allahumma qarribni fihi ila marzatik. İlahi, bu gün məni razılığına yaxınlaşdır. Wa gennibni fihi min sakhatike wa ni'matik. Ey mənim Allahım. Bu gün məni qəzəb və intiqamından uzaq et. Vəvəffiqni fihi liqiraətə ayatik bi rahmetike ya arhamar rahimin. Və bu gün məni sənin ayələrini, yəni Quran-ı Kərim-i oxumaqda yardımçı ol. Mənə müvəffəqiyyət ver ki, sənin Quranını oxuya bilim bi rahmetike ya arhamar rahimin. Ey sonsuz mərhəmət sahibi olan Allah və ya an verirəm sənə ey sonsuz mərhəmət sahibi olan Allah. Əziz tamaşaçılarımız, əgər biz duaya baxmış olsaq, diqqət etmiş olsaq, az öncə tərcüməsini dediyimiz duada 3 dua Allahdan istəyir. Yəni İkinci günün duasında Allahdan 3 dua istəyirik. İlk öncə birinci bu olur: Allahumma qarribni fihi ila marzatik. Diqqətlə dinləyək və məna və izahına da diqqət yetirək. Allahumma qarribni fihi ila marzatik. 1. İlahi, ey mənim Allahım, bu gün razılılığına yaxınlaşdır. Yəni Allahın razı qaldığı qul və bənd olmaq. Allahdan istəyirsən bu 1. İkinci, vəcənnəbin fihim min sahatikə və nəqimatik. Allahım, bu gün məni qəzəb və intiqamından uzaq ol. Yəni qəzəbinə və intiqamına səbəb olacaq işləri etməyim. 2 və 3-cü hissəsində və sıqni və sıqni fihi liqiraətə ayətik. Allahım, bu gün mənə sənin ayələrini, yəni Qurani-Kərimi oxumaqda müvəffəqiyyət ver. Yəni o fürsəti, o lütfü mənə yaşat, ver ki, sənin Quranını oxuya bilim. Demək, 2-ci günün duasında biz Allahdan Əsl həqiqətdə 3 dua istəyirik. 1-ci hissəsinə diqqət yetirsək, Allahumma qarribni fihi ila marzatik. Ey mərim Allahım, bu gün məni sənin razılığına yaxınlaşdır deyə Allahdan istəyirik. Baxın, yəni əsl həqiqətdə Allahumma qarribni fihi ila marzatik, yəni Allahın razı qaldığı işləri edən olasan deyə və Allahın o nələrdən razı qalarsa onun daşıyıcısı, onun icraçısı olasan deyə Allahdan istəyirsəm. İnsan öz əməli ilə Allahdan özünü razı sala bilər. Əmr bil məruf, nəhy yas münkər insanları yaxşılığa dəvət edib pislikdən çəkindirməklə və ilə ən böyük dualardan biri də Allah səndən razı qalsın deməkdir və ya razı olsun deməkdir. Hətta tarixdə yazılır, bir gün bir Ərəb gəlir Allahın rəsulu Ağarəsulullah sallallahu alayhi və alihi və səlləmə yanına onun huzuruna salam verir və ağa rasulun atdan peyğəmbərdən onun üçün dua etməsini istəyir. Ey Allahın rəsulu, Allahdan mənim üçün bir dua istə diye buyurur. Allahın rəsulu bir kəlmə, Allah səndən razı qalsın diye söyləyir. Biraz keçir, ərəb yenidən Allahın rəsuluna müraciət edir. Ey Allahın rəsulu Allahdan mənim üçün dua etdiyə söyləyir. Allahın rəsulu yenidən Allah səndən razı qalsın deyə söyləyir. Və bir az keçdikdən sonra bu ərə narahat olaraq, emosional bir halda, vəziyyətdə səs tonu, təmbirini dəyişərək qaldıraraq: "Ey Allahın rəsuludur, axı mən sənə Allahdan mənim üçün dua etdiyə istədim, söylədim deyə. Allahın Rəsulu təbəssüm edərək 3-cü dəfə yenə öncəki duanı edərək Allah səndən razı qalsın deyə və artıqca izah etməyə başlayır ki, sən məndən yaradanımızdan sənin üçün dua etməmi istədin, dilədin və mən də duaların ən gözəlini ən üstünlü ən alisini sən üçün etdim. Əgər Allah bir kulundan razı qalarsa, o kul behişdədir olar. Yəni biz əməllərimizi əlbəttə ki, alqı-satqı kimi yox, İmam Əli əleyhissalamın o çalamına varsaq buyurur ki, Allahım, mən sənə nə behişdə olan o nemətlərə görə ibadat edirəm. Nə cehənnəmin qorxusundan bən vəcət tükə əhlan lil ibadə. Bərcə mən səni ibadətə layiq billəm, sən həqiqi məbudsan deyə ibadət edirəm kimi. Bura da peyğəmbərimiz buyurur, axı bütün insanlar Allahın razılığını qazanıb behişdə getmək hədəfindədsə dünyada çalışır. Bunun üçün səhəf əmal məqsəd budursa və mən də sənə Rəbbimdən Ən gözəl, ən mükəmməl, ən möhtəşəm bir duanı edirəm ki, Allah səndən razı qalsın. Yəni sən o qullardan olasan, o bəndələrdən olasan ki, Allah səndən razı qalsın və sonundaq nəticədə məkanın behesdlə cənnətül əlala müjdələnsin. Və ondan sonra o Ərəb peyğəmbərin onun üçün necə bir böyük necə bir möhtəşəm bir duanın etdiyinin fərqinə varır. Odur ki, əzizlərimiz, çalışaq elə bir əməl edək ki, Allah bizdən razı qalsın və insanlarla sağlamımızda elə davranaq ki, biz dünyamızı dəyişdikdə bizim üçün ağlasınlar, bizim üçün dua etsinlər. Yəni bizim sözün həqiqi mənasında varlığımızla yoxluğumuz bilinsin, görünsün, yaxşı mənada anılsın, yad edilsin. O da ki, buyurur: "Allahumma qarribni fihi ila marsati". Birinci hissəsində: "Ey mənim Allahım, bu gün məni razılığına yaxınlaşdır." Yəni o əməllərin sahibi olum ki, sən razı qaldığın qullardan olum bəndərlərdən olub. İkinci hissəsində və cənnib nifihimən sahatikə vəna qimatik. Allahım, bu gün məni qəzəb və intiqamından uzaq et. Yəni o qullarından olmayım ki, mənə qəzəb edəsən. Baxın, əgər sən qəzəb anında Allaha xatir öz qəzəbini intiqam alma fürsətinin imkanının olduqda Onlar Allah üçün keçməyi bacarsın. İnan, qiamət günü sənin əməllərinə görə Allah öz qəzəbindən və səndən intiqam almaqdan da keçər. Bağışlamaq və mərhəmət böyülərə xass olan bir vəzifədir. Allah Erhamur Rəhimdir. Yəni sonsuz mərhəmət və Rəhman və Rəhim nə mənanədadır? Yəni Rəhman Allahın rəhməti geniş, Rəhimsə davamlı. Yəni çalışaqın qəzəbanında biz öz hisslərimizə hakim olaq və intiqam ala bilər isə Allaha qatır keçək. İnanın onun mənəvi tərəflərini, onun mənəvi ləzzət və dadını insan özü də hiss edir. Və belə bir Allah var, belə bir yanaşım var. İnsan nöqsansız olmaz. Qul xətasız olmaz, ağa da kərəmsiz olmaz. Çalışın, o qəzəb anında əgər sən nə isə deyib, hər hansı bir hərəkət edib, sonda onun peşmançılığını və xəcalətini çəkib və yaşayacaqsanssa, amma o anda səbri daha üstün tutaraq qəzəbindən keçmiş olsan, inan gelin. As-sabru miftahul fərz deyə. Səbir necatın açarıdır deyə söylenib deyə cərəy kontrol edək. Baxaq. Qəzəb anında və adi halda insanın yanaşımı məsələyə necə olur? Adi halda insan düşünür, hərəkət edir və üçüncü mərhələ nəticəsini görür. Amma qəzəb halında bu əşkəsi nə olur? İnsan hərəkət edir, nəticəsini görür və sonda fikirləşir. Yəni adi halda birinci olan qəzəb halda 3-ə düşür. Bir misal verim, nümunə gətirəm ki, ta bu sözün izahı şəffafcasına siz əzizlərimizə aydın olsun. Baxın, mən yaşadığım bir məhəllədə, qəsəbədə, kənddə dükan açmaq istəyirəm. Mən gecə yatıb yuxu durub, yuxu görüb durub ayılıb dükan açmıram ki. İlk öncə fikirləşirəm və ətrafda o işlə məşğul olanlarla məshvərat və məsləhət edirəm. Orda ərzaq daha faydalı olar, geyim daha faydalı olar, meyvə daha faydalı olar. Deməli, düşünürəm, qərarlaşırıq, məshvərat nəticəsində ki, burada meyvə yox, geyim daha faydalı olar hərəkət edirəm. Nəticə sona gəlir. Hərəkət edib mən geyim malları vururam və 1 ay, 2 aydan sonra nəticəni görürəm ki, bu xeyirdir yoxsa zərərdir. Deməli, öncə fikirləşirəm, ikinci mərhələdə hərəkət edirəm, üçüncü mərhələdə nəticə. Amma qəzəb anında belə deyil. Yaranan situasiyada, vəziyyətdə sən dərhal emosional olaraq reaksiya verirsən, İfadə ilə hərəkətlə fikirləşmədən və və yaxud vurursan bir hadisə baş verir, cinayət xarakterli, artıq hərəkətdən sonra nəticəsini görürsən və sonda fikirləşirsən və peşmançılıq hissi keçirirsən ki, gərək mən bu ifadəni ya bu hərəkəti etməydim. İkinci hissəsində də buyururuq va cennibni fihi min sahatike va naqimatik. Ey mənim Allahım. Bu gün Sənin qəzəb və intiqamına səbəb olacaq işlərdən məni uzaq el. Və 3-cü hissəsində Vallasıbni fihi liqiraati ayatik bi rahmetike ya arhamar rahimin. And verirəm sənə ey sonsuz mərhəmət sahibi olan Allah, bu gün məni sənin ayələrini Qurani-Kərimi oxumağı mənə nəsib et. Çalışaq əziz tamaşaçılarımız. Bu ayda çoxlu Quran oxuyaq, günlərdə Quran oxuyaq. Qur'anı bilməyə məyus olmasın. Namazı qıldırda biz Qurani Kərimdən Fatiha və İhlas surəsi Qur'andan da deyə bunu çox oxu cinən, bunu təkrarlayacan və etmiş olsan elə günün duasına da əməl etmiş olursan. Assalamu alaykum və rahmetullah və bərəkatu